Hər birinizi xoş gördük. Mən Erba Akademi AS saytının rəhbəri, yəni Riyaziyyat Bilik Akademiyasının saytının rəhbəri Nailə Axundova. Bugün sizlərlə irrasional təniklər mövzusunu öyrənəcəyik. Bir çox irrasional təniklər necə həll olunur? Nə zaman həlli var, nə zaman həlli yoxdur? Mümkün hallara baxaq. Kök altında 2n dərəcədən x bərabər a tənliyinin o zaman həlli vardı ki, a böyükdür bərabər 0 olsun. Yəni, kökün dərəcəsinə ilk öncə fikir verirsiniz. Cüt dərəcəli kök mənfi ədədə bərabər ola bilməz. A böyük bərabər 0 həlli var. A kiçikdir 0 həlli yoxdur. Bir də diqqətlə fikir verin. Kökün dərəcəsi cütdür. Yəni, kök altında x bərabər adı, kök altında 4 dərəcədən x bərabər adı, kök altında 40 dərəcədən x bərabər. A tənliklərinin həlli nə zaman var? A böyük bərabər 0 həlli var. A kiçikdir 0 həlli yoxdur. Haradakı n natural ədəddir. 2n üzərinə gəl 1 dərəcədən x bərabərdir a tənliklərinin həlli. A-nın istənilən qiymətində həlli var. Yəni a mənfi sonsuzluqdan müsbət sonsuzluğa istənilən ədəd olsa tənliyin həlli vardır. Və mümkün hallara baxaq görək. Necə olduqda tənliyi, hansı formalar bizə təqdim olunanda necə həll eləmək lazımdır? Misal üçün, belə bir tənlik olsa, kökdə x minus 2 bərabərdir mənfi 5 tənliyinin həlli. Deyəcək, tənliyin kökü yoxdur, çünki cüt dərəcəli kök mənfi ədədə bərabər olmazsa. Kök altında x çıx 2 bərabər 0 tənliyin həlli. Belə kök altı ifadəni 0-a bərabər eləyəcək. X bərabərdir 2-yə. Yəni, sağ tərəf 0-dırsa, kökün daxilini 0-a bərabər eləmək kifayətdir. Əgər ki, sağ tərəf 0-dan fərqli hər hansısa bir müsbət ədəddirsə, yəni 0 deyil, mənfi deyil, hər hansısa bir müsbət ədəddir. Misal üçün, 4. Hər iki tərəfi kökün dərəcəsi neçə dərəcədir? Həmin dərəcədən qüvvətə yüksəltmək lazımdır. Yəni, burada kökün dərəcəsi 2-dir yazılmır. Deməli, hər iki tərəfi kvadrata yüksəldirik, 16, sonra sadələşdiririk. 16 üzərinə gəl ki, x-də bərabərdir, 18. Və yaxud da ki, kök altında 3-cü dərəcədən x minus 1 bərabər 2 tənliyinin həlli. Kök altında 3-cü dərəcədən x minus 1 bərabərdir 0 tənliyinin həlli. Və 3-cü dərəcədən x çıxılsın 1 bərabərdir mənfi 2 tənliyinin həlli. Birinci halda da, ikinci halda da, üçüncü halda da tənliyin həlli vardır. Tənliyin kökü var. Hər iki tərəfi 3 dərəcədən qüvvətə yüksəldəcəyik. X çıx 1 bərabərdir 2-nin kubu 8. X də bərabərdir 8 üzərinə gəl 1, yəni 9-dur. İkinci halda kök 6 ifadəni 0-a bərabər eləmək kifayətdir. X də bərabər 1. Üçüncü halda x çıxılsın 1. Hər iki tərəfi yenə 2 dərəcədən, 3 dərəcədən qüvvətə yüksəldirik. Mənfi 2-nin kubu, yəni mənfi 8. X çıxılsın 1 bərabərdir mənfi 8. X bərabərdir mənfi 8 üzərinə gəl 1, x də bərabərdir mənfi 7-dir. Və yaxud da belə bir tənlik olsun verilmiş misallarımızın içindən elə baxaq. Tutaq ki, birinci tapşırığa baxın. Birinci tənliyin A bəndindəkindən söhbət gedir. Hər iki tərəfini, kökün dərəcəsi 2-dir deyə, hər iki tərəfini 2 dərəcədən qüvvətə yüksəldək. X üstə gəl 3 bərabərdir 16, X də bərabərdir 16 çıx 3, yəni 13-dür. B bəndində, kökdə 1 çıx 2X, minus 3 bərabər 0 tənliyini həll etmək üçün. Bax, çox belə bir asan dil deyim ki, kök bir tərəfdə tək qalsın ki, onu qüvvətə yüksəldəndə radikal itsin. 3-ü sağ tərəfə atırıq, 3, hər iki tərəfi kvadrata yüksəldirik, 9, mənfi 2x bərabərdir, 9-dan 1-in çıxaq, mənfi 2x 8-dir, x də bərabərdir, mənfi 4-dür. C bəndinə baxaq, kök altında 5x çıxılsın 4, üzərinə gəl 1 bərabər 3 tənliyinin həlli, kök altında 5x çıxılsın 4 bərabərdir, 3 çıxılsın 1. Yəni, 2. Hər iki tərəfi kvadrata yüksəldirik. 4. 5x bərabərdir. 4-dən 4-ü topladıqda
8, 8'i 5'e bölürük. 1 tam 10'da 6. Veya D variantına baxaq. Kökdə 12 çıxı x bərabər. X tənliyinin həlli. İndi sağ tərəf ədəddən fərqli. Yəni dəyişən olduqda nə etmək lazımdır? Tənliyi adi qaydada normal həll edirik. Yenə kökün dərəcəsi 2-dirsə 2 dərəcədən qüvvətə yüksəldirik. 3-dirsə 3 dərəcədən qüvvətə yüksəldirik. Və alınmış cavabları tənliyi həll etdik. Tutaq ki, köklərini orada bir kök varsa bir kökü, iki kökü varsa iki kökü gətirib sağ tərəfdə yerinə yazıb ödəyib ödəmədiyini yoxlayacaq. Yəni sağ tərəfdəki x yalnız böyük bərabər 0 olsa tənliyin həlli vardır. Əks halda mənfi olsa tənliyin həlli yoxdur. Yəni burada da diqqət etdiyimiz məqam olmalıdır ki, kökü yekunda tapdıqdan sonra bərabərdən sonraki hissə var ya, bu yaşıl dairəyə aldığım hissədə yerinə yazıb ödəyib ödəmədiyinə baxacaq. Hər iki tərəfi kvadrata yüksəldək. X kvadratı üzərinə gəl, x minus 12 bərabər 0-a. Baxın, x kvadratının qarşısı müsbət olmalıdır ki, o işimizə yarayır. Vuruqlara tez ayıra bilək. Ona görə soldakıları sağa keçiririk. Sağa keçirdikdə də işarələr dəyişir. Gəlin, vuruqlarını ayıraq. Viyet deyil, amma viyetə oxşuyur. Hasili mənfi 12, cəmi 1 olan ədədləri araşdırırıq. 4, mənfi 3. X üzərinə gəl 4, x çıxılsın 3. Yəni, x üstə gəl 4 sıfırdırsa, bir kökü mənfi 4-dür. X çıxılsın 3 sıfırdırsa, ikinci kökü 3-dür. İndi diqqət etdirin, mənfi 4-ü yerinə yazdıqda burada kök mənfi ədədə bərabər olur. Təbii ki, mənfi 4 tənliyin kökü deyil, amma 3-ü yerinə yazdıqda ödüyür. Deməli, tənliyin kökü x bərabərdir 3-dür. Yebəndə. Kök altında x kvadrat çıx, x çıx 4 bərabər. X üzərinə gəl ki, hər iki tərəfi kvadrata yüksəldək. X kvadrat çıx, x çıx 4 bərabər də. X kvadrat üzərinə gəl 4, x üzərinə gəl 4. Və burada nəzərə aldığımız, yenə burada yerinə yazıb, x üstə gəl 2 də yoxlamalıyıq. Böyük bərabər 0-sə ödəyəndə, mənfi-sə ödəməyəndə. Sağ solda x kvadratları islah olunur. Mənfi 5x bərabər də 8. X ile beraberdir. Mənfi 1 tam 16. X'in qiymətini yerine yazsa. Baxıram, bura müsbət oldu. Deməli, tənliyin köküdür. Baxırıq F variantına. Kök altında 4-cü dərəcələr X kvadratı üzərinə gəl. 16 bərabərdir kökdə 5. Hər iki tərəfi 4 dərəcədən qüvvətə yüksəldirəm. Solu da 4 dərəcədən qüvvətə yüksəldirəm. Sağı da. Sol olur. X kvadratı üzərinə gəl. 16 sağ olur. 4, 2 dərəcə köklə getdikdə, baxın, qüvvətlə bunu ixtisar aparmaq olur. Qalır 5-in kvadratı. X kvadratı üzərinə gəl 16, 25. X kvadratı bərabər 25-dən. 16-ın 9. Hər iki tərəfdən 2 dərəcədən kök alsaq, modul x 3-dürsə, onda 1 kökü 3-dür, 2-ci kökü mənfi 3-dür. Baxırıq G bəndinə. Kök altında 3-cü dərəcədən x kvadratı üzərinə gəl 4 bərabər 2 tənliyinin 50. Hər iki tərəfi 3-cü dərəcədən qüvvətə yüksəldirik. X kvadratı üzərinə gəl 4 bərabər də 2-nin kubu, yəni 8. X kvadratı üzərinə gəl 8 desə, x kvadratı bərabər də 4. Hər iki tərəfdən kök alsaq, modul x 2-dir, yəni ya kökü 2-dir, ya da mənfi 2-dir. Baxırıq H bəndinə. 3 üzərinə gəl. Kök altında 3x üzərinə gəl. 1 bərabərdir x. Kökdə 3x üzərinə gəl. 1 bərabərdir x çıxılsın 3. Yenə sağda dəyişən olanda bu sizə mesaj versin. Bir bu modul da nəzər alacağımız bir qaydadır. Misal üçün, x minus 4 bərabərdir 2x minus 1. Mütləq sağ tərəf mənfi olmayan ədəd olmalıdır. Bir də irrasional bərabərsliklərdə cüt dərəcəli köklərin bərabər olduğu hissə mənfi olmayan ədəd çevrilməlidir. Hər iki tərəfi 2 dərəcədən qüvvətə yüksəldək. 3x üstə gəl 1, birincinin kvadratı çıx, birinci ilə ikincinin hasilinin kimisli, üzərinə gəl ikincinin kvadratı. Burada da soldakı hissəni sağa keçirirəm ki, kvadratın qarşısı müsbət olsun. X kvadratı çıx, 6x üzərinə gəl 9, çıx 3x, çıx 1. Sadələşdirsək, çıx 9x üzərinə gəl 8. Yenə viyet deyil dediyim kimi, amma viyeti oxşar.
Hasili 8, cəmi mənfi 9 olan ədədlər. Mənfi 8, mənfi 1. X çıx 8, x çıxılsın 1. Ayrı-ayrılıqda 0-a bərabər etsək. Ya x-imiz 8-dir, x minus 1-i bərabər eləsək 0-a, ya da x-imiz 1-dir. Baxırıq ki, 8-də yerinə yazdıqda müsbət olur. 8 burada yerinə yazdıqda müsbət olur. Amma 1-i yerinə yazsam, diqqət yetirin, 1 çıxılsın 3, mənfi olur. Deməli, 1 onun kökü deyil, təlinin kökü yalnız və yalnız 8-dir. Baxırıq i bəndinə. Kök altında 2x üzerine gel 3 çıxılsın, kökte x üzerine gel 1 beraber bir tənliyinin həlli. Bu tipli tənlikler için sizlere bir ipucu deyim. Ne zaman hansını sağa veya da ile solda saxlayıb kvadrata yükseltmek daha səmərəlidir. Rastgele deyirəm bu kökü. Misal üçün, kökte 2x üzerine gel 1 üzerine gel, kökte 2x minus 1 beraberdir. Tutaq ki, dediğim gibi bunu nümunə üçün deyirəm. Ola bilər ki, tənliyin həlli olmasın. 3 tənliyinin həlli. Kök altında 2x üzerine gel, 1 çıxılsın 2x beraber de 3 tənliyinin həlli. Kök altında 3x üzerine gel, 1 üzerine gel, kökte x minus 1 beraber de 4 tənliyinin. 3 tip belə bir misalı necə həll eləmək lazımdır? Baxın, birincində diqqət yetirin, x'lerin əmsalları eynidir. Bunda çalışın, kökün müxtəlif tərəflərə keçin. Yəni, biri qalsın solda, bunu keçirin sağ tərəfə, hər iki tərəfi kvadrata yüksəldin. Onda səmərə əldə. İkinci də diqqət yetirin. X-in əmsalı burada 2-dir, burada mənfi 2-dir. Onda eyni tərəfdə saxlayın kvadrata yüksəldin. O səmərə əldə. Çünki kvadrata yüksəldəndə bunlar islah olunacaq. Kiçiləcəkdir ifadə. İşimiz daha yararlı hala düşəcək. Yox, əmsallar müxtəlifdirlərsə, onda böyük əmsalını bir tərəfdə saxlayın. Kiçik əmsallarını sağ tərəfə keçirib o cür kvadrata yüksəldin. Bax, bu səsi bir də geriyə verin. Videonu geriyə sarıyın. O hissiyə bir də diqqət yetirin ki, nə zaman nəyi necə etmək lazımdır. Səmərəli üsulları dedim sizə. İndi diqqət yetirsəz, burada böyük əmsallını, biri iki əmsalı, biri bir. Sol tərəfdə saxlayıram. Kiçik əmsallarını sağ tərəfə keçirirəm. Hər iki tərəfi kvadrata yüksəldirəm. 2x üzərinə gəl 3, 1 üzərinə gəl 2, kökdə x üzərinə gəl 1. İkincinin kvadratı. O ikisinin hasilinin 2 misli. İkincinin kvadratı. Yenə baxın, bu 2 kökdə x üstə gəl 1-i radikalı bir tərəfdə tək saxlayırıq ki, kvadrata yüksəldəndə bu kök itsin. Digərlərini, baxın, x üstə gəl 1-lə 1-i. Bunları sol tərəfə keçirəcəyik, bu tərəfə. Demək, 2x üzərinə gəl 3, çıx 1, çıx, x çıx 1. Sadələşdirsək, x üzərinə gəl 1, bərabər də 2 kökdə, x üzərinə gəl 1. Hər iki tərəfi kvadrata yüksəldək. X kvadratı üzərinə gəl, 2x üzərinə gəl 1. Sağ tərəfin kvadratı, həm 2-nin kvadratı, həm kökün kvadratı. X kvadratı üzərinə gəl, 2x üstə gəl 1. Mötərizəni açırıq, 4x plus 4. Və bir tərəfə keçiririk. Çıx 4x, çıx 4. Sadələşdirsək. Çıx 2x, çıx 3. İndi ayrım vurğularına. Hasili mənfi 3, cəmi mənfi 2 olan ədədləri araşdırırıq. Mənfi 3, 1. X çıxılsın 3, vurulsun. X üzərinə gəl 1, bərabərdir 0-a. Ya x çıx 3-imiz 0-dır, x 3-dür. Ya x üstə gəl 1-imiz 0-dır, x mənfi 1-dir. Hər ikisi tənliyin köküdür. Birinci cavabı 3-dür, digəri mənfi 1-dir. Baxaq, növbəti suala. Tənliklərdən hansının həqiqi kökü yoxdur? İndi araşdıraq. Kök altında x çıx 1 bərabərdir. 3-ü sağa keçirək. Kökdə x çıx 1 bərabər 1. Kökü vardır. Hətta hər iki tərəfi kvadrata yüksəltsək, tənliyin kökü 2-dir. B bəndində. Kök altında x üstə gəl 1 bərabərdir. 4 çıxılsın 3. Kökdə x üstə gəl 1 bərabərdir 1. Hər iki tərəfi kvadrata yüksəlsək, tənliyin kökü elə buradan bəllidir, var. X də bərabərdir 0-dir. C bəndində. Kökdə x çıx 2 üzərinə gəl. 7 bərabər 10-dursa,
Kökdə x çıx 2 bərabər. Ondan 7-sini çıxırıq 3. Yenə kökü var. Hər iki tərəfi kvadrata yüksəldirik. 9 x də bərabərdir 11-də. Amma diqqət yetirin də bəndinə. Kökdə x üstə gəl 2 bərabərdir mənfi 10 üzərinə gəl 7. Sağ tərəfə keçirdik də. Kökdə x üzərinə gəl 2 mənfi 3 ola bilməz. Təliyin həqiqi kökü, həqiqi qısa yazacağım. Kökü yoxdur. Baxaq, növbəti tapşırığa 3-ə. Nə deyilir? Şəkildə bir balca böyüdək bunu. X üzərinə gəl 1 bərabərdir 5 çıx x tənliyinin qrafik həlli göstərilmişdir. Qrafikə görə tənliyin həllini yazın. Qrafikə baxırıq harda kəsişir. 3 2 nöqtəsində onda tənliyin kökü 3-dür. Diqqət yetirin, x-in yerinə 3 yazın. Kökdə 4 bərabərdir 5 çıx 3. Yəni 2 bərabərdir 2-yə. Tənliyin köküdür. Bəs deyir, x üstə gəl 2 bərabər 4 çıx x tənliyinin. Qrafik yolla necə əldə edərsiniz? İlk öncə diqqət yetirin. Burada mən sizə qraf kalkulyatorda göstərəcəyəm. Yəni internetə açaq. Demək, x üzərinə gəl, yəni baxaq misala, x üzərinə gəl 2 idi. Kök altında x üzərinə gəl 2 funksiyasıdır. Digərdə, demək, y bərabərdir. 4 çıxılsın x. 4 çıxılsın x. 1 y bərabərdir. Kökdə x üzərinə gəl 2 funksiyasıdır. Digərdə 4 çıxılsın x funksiyasının qrafikidir. Bizə deyir, qrafik solundan həll edin. Qrafikini çəkdik, diqqət yetirin, harada kəsişirlər. 2, 2 nöqtəsində kəsişirsə, onda y bərabər kökdə x üzərinə gəl 2 və y bərabərdir 4 çıxılsın x funksiyalarının qrafikləri 2, 2 nöqtəsində kəsişirsə, onda tənliyin kökü bir dənədir. O da elə 2-dir. Doğrudan da kökdə x üzərinə gəl 2 bərabərdir 4 çıx x-də. X-in yerində 2 yazın. 2 üzərinə gəl 2. 4 çıx 2. Kökdə 4 bərabərdir 2. Tənliyin həll edir. Baxaq, növbəti tapşırığa diqqət yetirin. Dəyişənin mümkün qiymətlərini göstərin, tənliyi həll edin. Gəl birinci kəsr üstü qüvvət haqqında danışaq. Ümumiyyətcə, kəsr üstü qüvvətin əsası necə ədəddir? O haqda danışım. X üstü M bölünsün N. Kəsr üstü qüvvətdə. Əgər M bölünsün N müsbət ədəddirsə, X böyükdür bərabər 0. Yəni, əsas müsbət də ola bilər, 0 də ola bilər. Əgər M bölünsün N mənfi ədəddirsə, X yalnız və yalnız 0-dan böyük ola bilər. Və bu, çox vacibli bir məqamdır, çox vacibli bir informasiyadır. Göz ardı eləməyin bu informasiyanı yadda saxlamaqda. Misal üçün, 4 üstü 5-də 1-in mənası var. Mənfi 4 üstü 5-də 1-in mənası var. 7 üstü 9-da 1-in mənası var. 7 üstü mənfi 9-da 1-in bunun da mənası var. Mənfi 7 üstü 9-da 1-in mənası var. Mənfi 7 üstü mənfi 9-da 1-in də mənası var. Amma mənfi 7 üstü 9-da 1-in, mənfi 4 üstü 4-də 1-in, mənfi 8 üstü, mənfi 7-də 1-in. Bunların mənası yoxdur. Yəni, qısaca olaraq, kəsr üstü qüvvətin, baxın, kəsr üstü qüvvətin əsası mənfi olmayan ədəddir. Qüvvət müsbətdirsə, yalnız müsbət ədəddirsə, qüvvət mənfidirsə. Misal üçün, sizə belə bir sual ünvanlanar. Açılsın 2 üstü 5-də 2. Açılsın 2 üstü, mənfi 5-də 2, A dəyişəninin hansı qiymətində mənalıdır? Birinci hal üçün açılsın ki, böyük bərabər 0-dan, A böyük bərabər 2-dən, qapalı mütərzə 2 müsbət sonsuzluq. İkinci hal üçün açılsın ki, yalnız böyükdür 0-dan, A böyükdür 2-dən,
2. Müsbət sonsuzluq adi mötərzə. Nəyə görə? Diqqət yetirin, burada müsbətdir qüvvət, burada mənfidir. Müsbətdirsə, əsas sıfır da ola bilər, müsbət ədəd də ola bilər. Amma mənfidirsə, yalnız və yalnız müsbət ədəd olmalıdır. Bu tənlikdə nəzərə alacağınız ilk məqam. İndi kəsr üstü qüvvət necə həll edirik tənlikləri? Hər iki tərəfi kvadrata yüksəldirik. X bərabərdir 9. Bir də bu arada misal üçün, X üstü 5-də 2 bərabərdir. Rast qalib bir ədəd deyək 4. Tənliyini necə əldə edirik? Baxın, X üstü 5-də 2-ni də vururuq 2-də 5-ə. Nəyə görə? X qalsın. X-in qüvvəti 1 olsun. 4-ün də qüvvətini vururuq 2-də 5-ə. Elə bil, sağlı-sollu qüvvətlərini vururuq 2-də 5-ə. Sol tərəfdə olur. Kök altında 4 üstü 5. Sonra sadələşdiririk. Sadələşdirməsi artıq misalların üzərində tətbiq etdikdə deyək. Misal üçün, B bəndi X üstü 3-də 1 bərabərdir. 2 tənliyinin həlli. Hər iki tərəfi 3 dərəcədə qüvvətə yüksəltsək, 2-nin kubu 8. X üstü mənfi 3-də 1 bərabərdir 4. Hər iki tərəfi, bax, necə burada? Elə bir bunu da 3-ə vurduq, bunu da 3-ə vurduq qüvvətlərini. Fikir verin. Hər iki tərəfi 3 dərəcədən qüvvətə yüksəltmək bu deməkdir. Bunun da solda X qalması üçün solunda qüvvətin mənfi 3-ə vurun, sağında qüvvətin mənfi 3-ə vurun. X bərabərdir. 4 üstü mənfi 3, yəni 1 böl 4-ün kubu 64-də 1. Və yaxud da ki, C bəndi. C-yə baxaq. Bu C bəndi idi deyə sən yerini səhv yazdım. Bu C bəndi idi, D bəndi. X üstü 5-də 3 vurulsun, X üstü 1 tam onda 4 bərabər. 9 tənliyini həll edin. 5-də 3, 0 tam. 16 deməkdir. Əsasları eyni olan hədləri bilirik ki, vurduqda qüvvətlər toplanılır, böldükdə qüvvətlər çıxılır. Sol tərəf olur x kvadratı 0.6-dan 1.4-ü toplayanda. Hər iki tərəfdən kök alanda, bəli, əslində ya x-imiz 3-dür, ya mənfi 3-dür. Amma biz başdan iddia elədik, dedik ki, ola bilməz mənfi 3. Kəsr üstü qüvvətin əsası mənfi olmayan ədəddir. Ona görə tənliyin həlli yalnız 3-dür. Və yaxud da ki, Y bəndinə baxaq. X çıx, 3 üstü, 3-də 2. Bunun da qüvvətini vururam 2-də 3-ə. Sağın da qüvvətini vururam 2-də 3-ə. X çıxılsın 3, bərabər. 4-ü 2-nin kvadratı yazsam. Heç bax, bunu kökə salmadan bu ikisini ixtisar aparıb 2-nin kubu 8 kimi yaza bilərsiniz. X də bərabərdir 8 üzərinə gəli 3, yəni 11-dir. F bəndi. 2x üzərinə gəl, 3 üstü, 4-də 3 deyilmi? Bunu da vurun 3-də 4-də, sağın da qüvvətin vurun 3-də 4-də. Sol 2x üstə gəl, 3, yəni 4-lər, 3-lər ixtisar gedəndən sonra. 8-i də 2-in kubu yazaq. 2x üzərinə gəl, 3 bərabərdir. Buradakı 3-lər ixtisar gedir. 2 üstü 4, yəni 16. 2x üzərinə gəl, 3, 16-dırsa... 2x bərabərdir 13, 16-dan 3-ün çıxırıq. X də bərabərdir 6-10-da 5 tənliyin ödəyən kökdür. Baxaq, növbəti sualımıza. Tənliyi yeni dəyişən daxil etməklə həll edin. Gəlin, kökdə x-ə, A bəndində bir t əvəzəməsi aparaq. Onda x olur, t kvadratı üzərinə gəl t. Çıx 12 və nəzərə alaq ki, t böyük bərabər 0 olmalıdır. Küt dərəcəli kök mənfi olmayan ədəd olmalıdır. Vuruqlarını ayıraq. Hasili mənfi 12 cəmi 1 olan ədədlər. T üzərinə gəl 4, t çıxılsın 3, 0-dırsa. Onda bir kökü mənfi 4-dür, ikinci kökü 3-dür. T mənfiyə bərabər ola bilməz. Mənfi 4-ü götürmürük, kökdə x bərabər 3-dürsə, hər iki tərəfi kvadrata yüksəldirik, 9-dur. B bəndi. Yenə kökdə x-i bir t əvəzləməsi aparsaq, olur, x-in yerinə yazırıq t kvadratı, kökdə x-in yerinə çıx t, altını da sola keçirək, bərabərdə 0. Hasili mənfi 6, cəmi mənfi 1 olan ədədləri araşdırırıq. T minus 3, vurulsun, t üstə gəl 2. Yəni, ya t-imiz 3-dür, ya mənfi 2-dir, mənfi 2 ola bilməz, çünki şərt qoyuruq axı başdan.
mənfi olmayan ədəddir. Kökdə x-i 3-ə bərabər eləsək, hər iki tərəfi kvadrata yüksəltsək, x bərabər 9. D bəndinə baxaq. Ha, C bəndi. C bəndinə baxaq. Kök altında 4-cü dərəcədən x-i təvəzləməsi aparaq. Güt dərəcə yenə böyük bərabər 0 şərti qoyuruq. Kökdə x-in yerinə yazırıq t kvadratı. Üzərinə gəl t, 2-ni sol tərəfə keçirək. Yenə vuruqlarını ayırsaq. Hasili mənfi 2. Cəmi 1 olan ədədləri araşdırırıq. T çıxılsın 1. Ya t-imiz mənfi 2-dir, ya t-imiz 1-dir. Mənfi 2 ola bilməz. Kökdə 4-cü dərəcədən x-i 1-ə bərabər eləsək. X-də bərabərdir 1-ə. Hər iki tərəfi 4 dərəcədən qüvvətə yüksəldirik. D bəndi 6 dərəcədən x-i t-əvəzləməsi aparırıq. Yeni böyük bərabərdə 0 şərti qoyuruq. Onda 3 dərəcədən x olur. T kvadratı üzərinə gəl. 2 t çıx 3. Vuruqlarını ayırsaq. T üstə gəl 3. Vurulsun. T çıxılsın 1. Yəni ya t-imiz mənfi 3-dür. Ya t-imiz 1-dir. Yenə kök. Baxın. Ola bilməz mənfi 3. Geriyə qaldı 6 dərəcədən x bərabər 1. Hər iki tərəfi 6 dərəcədən qüvvətə yüksəldirik. X-imiz 1-dir. Baxırıq y bəndinə. X üstü 3-də 1-i. Bir t əvəzləməsi aparsaq və nəzərə alsaq ki, x böyük bərabər 0 olmalıdır. Yəni t də burada müsbət ədəd olacaqdır. Olur, t kvadratı çıxılsın, t çıxılsın 6. Vuruqlarını ayırsaq, t çıxılsın 3, t üzərinə gəl 2. Yəni, ya t-imiz 3-dür, ya mənfi 2-dir. X üstü 3-də 1-i 3-ə bərabər eləyib. Hər iki tərəfi 3 dərəcədən qüvvətə yüksəlsək, 27. X üstü 3-də 1 bərabər mənfi 2 ola bilməz. Və baxaq, çalışma F-ə. Burada da X üstü 2-də 1-i T-yə vəzləməsi aparaq və böyük bərabər 0 olduğunu nəzərə alaq. Onda X olur T kvadratı üzərinə gəl 3-də çıx 4. Arsaq vuruqlarına T üzərinə gəl 4. T çıxılsın 1, 0-dırsa ya T-imiz mənfi 4-dür, ya 1-dir. Mənfi 4 ola bilməz. Onda x üstü 2-də 1-i 1-ə bərabər eləsək, x-imiz də 1-dir. Baxaq çalışma 6-ya. Firuz x üstü 3-də 2, çıx 2x üstü 3-də 1 bərabərdir. Mənfi 8 tənliyinin. Aşağıdakı kim həll etmişdir? Firuzun həllini araşdırın, tənlikləri bu üsulla həll edin. Sadəcə Firuz vuruqlarını ayırıbdır. Bizim bayaqdan da tətbiq etdiyimiz qaydalar tətbiq eləyibdir. Biz də yenə eyni bayaq yazdığımız kimi həll edək. Çünki Firuz da zaten bizim dediyimiz kimi həll eləyibdir. Bu dəfə dəyişən əlavə eləməyək. Yəni artıq əlimiz bu cür öyrənməlidir ki, dəyişən əlavə etmədən də zaten biz eyni qaydalar tətbiq edirik. Hasili, baxın, elə bir kvadrat tənliyə oxşuyur. Kvadrat tənlikdə necə? X kvadratı üzərinə gəl, x çıx 6-nı vuruqlarını ayırırdıq. X üzərinə gəl 3, x çıxılsın ki, sadəcə burada x əvəzinə, baxın, x üstü 3-də 1 yazacaq. X üstü 3-də 1 üzərinə gəl 3, x üstü 3-də 1 çıxılsın 2. X üstü 3-də 1, mənfi 3 ola bilməz. Orada həqiqi kökü yoxdur. X üstü 3-də 1 bərabər 2 tənliyinin hər iki tərəfini 3 dərəcədən qüvvətə yüksəlsək, tənliyin kökü 8-dir. Baxaq B bəndinə. Bu aydı B bəndinə. X üstü 2-də 1 üzərinə gəl. 3X üstü 4-də 1 çıx 4 bərabərdir 0-a. Hasili mənfi 4, cəmi 3 olan ədədləri araşdıraq. Müsbət 4, mənfi 1. Sadəcə x əvəzinə x üstü 4-də 1 yazırıq. Yəni, qüvvət deyil də o kiçik, böyük dərəcə kimi fikirləşmində, qüvvətində kiçik ədəd olanı bu cür deyək. X üstü 4-də 1, çıx 1. X üstü 4-də 1 bərabər mənfi 4, həqiqi kökü yoxdur. X üstü 4-də 1 bərabər 1-dirsə, hər iki tərəfi 4 dərəcədən qüvvətə yüksəlsək, tənliyin kökü 1-dir. Baxaq C bəndinə.
Konkret düsturdu. X üstü 2'de 1 çıx 1'in mötərizən kənar kvadratı. X üstü 2'de 1 çıx 1 bərabər 0'a. X üstü 2'de 1 bərabər 1 desə, hər iki tərəfi 2 dərəcədən qüvvətə yüksəltsək 1. Bak, bu elə bir ki, bu x üstü 2'de 1'in kvadratıydı. Ona kvadrat tənlik kimi baxsanız, olacaq elə düstur. Və yaxud da burada x, x üstü 2'de 1'in kvadratı kimi baxın. Hasili mənfi 3 cəmi 2 olan ədədləri araşdırın. X üzərinə gəldi. 2x üstü 3, 2'de 1. 2'de 1. Çıxılsın 3. Kiçik qüvvət. Burada x'in qüvvəti 1'dir. X üstü 2'de 1'in qüvvəti 0, onda 5'dir. Kiçiyi budur deyə x üstü 2'de 1'ler yazacaq x'e vəzinə. Hasili mənfi 3 cəmi 2 olan müsbət 3. Mənfi 1 ayrı-ayrıqda 0'a bərabər eləsək, mənfi 3 ola bilməz. Kəsrüstü qüvvət mənfi ədədə bərabər deyil. X üstü 2'de 1 1'dirsə, hər iki tərəfi kvadrata yüksəlsək, x bərabər 1. Baxaq, çalışma 7'ye. ABS üç bucağında B təpəsindən çəkilən hündürlüyü AC tərəfinə AD bərabərdir 5 və DS bərabər 16 olmaqla 2 hissəyə ayrıqdır. Burada 2 dənə düz bucaqlı üç bucaq alınıb. Bir üç bucağa yazacağıq. Pifagor teoreminə görə 25 plus h kvadratı hipotenuzudur tapacaq. Bir üç bucaqda hipotenuzu tapacaq. 16'ın kvadratı 256. Üzərinə gəl h kvadratı. Perimetri də verilib 54. Birinci bizə deyirdi ki, AB və BC tərəflərinin uzunluğunu haşla ifadə et. AB oldu, kökdə 25 plus h kvadratı. BC oldu, kökdə 256 plus h kvadratı. Perimetri deyəndə topluyuruq 25 plus h kvadratı. 256 üzərinə gəl h kvadratı. Bir də üzərinə gəl AC tərəfi də. 5-dən 16-nın cəmi 21-dir. Bərabər eləyirik 54-ə. Kök altında 256 üzərinə gəl h kvadratı bərabərdir. 54-dən 21-in çıxaq. 33 çıx kökdə 25 üzərinə gəl h kvadratı. 256 üzərinə gəl h kvadratı da bərabər. Hər iki tərəfi kvadratı yüksəldək. 1089 çıx. İkisinin hasilinin birinci ilə ikinciyin hasilinin iki misli. Kökdə 25 plus h kvadratı. Bir də üzərinə gəl. İkinciyin kvadratı. 25 üzərinə gəl h kvadratı. Sağ solda h kvadratları eyni işarə əldə. Bunlar islah olunur. Gəl bu kökü ataq sol tərəfə. O 256-ın formunda keçirək sağ tərəfə. 66 kökdə 25 plus h kvadratı. 1089 üzərinə gəl. 25 çıx, 256. Sol tərəf olur, 66 kök altında 25 plus h kvadratı. Sağ tərəf olur, 858. Kök altında 25 üstə gəl, h kvadratı bərabər. 858-i bölək, 66-ya. Kökdə 25 plus h kvadratı bərabərdir. 13. Hər iki tərəfi kvadrata yüksəltsək, 169, onda bir dənə yer eləyək buradan yazmağımıza. 8 kvadratı bərabərdir, 144, 8 da bərabərdir, 12. Bizdən də elə hündürlük soruşulur, cavab 12. Baxaq, növbəti suala. Balıqçı eni 3 kilometr olan su ambarının kənarındakı A nöqtəsindən C nöqtəsinə qayıqla keçməyi, oradan isə piyada olaraq da B nöqtəsinə getməyi planlaşdırır. Ambarın qarşı tərəfindəki üzbəyüz D nöqtəsindən B nöqtəsinə qədər olan məsafə 7 kilometrdir. Bizə nə tələb olunur? Balıqçı C nöqtəsinə qayıqla saatda 10 km sürətlə, sonra da piyada B nöqtəsinə
Saatte 6 kilometre sürətlə hareket etdi. Bütün yola cəmi 1 saat vaxt sərf olundu. Balıkçı nə qədər yol qət etdi. Bizə elə şəkil formasında istiqamət verilibdir. Birinci gəlin Asəni tapaq. Bir dənə burada yer eləyək yazmağımıza. Asənin 10 getdiyi məsafə AS ilə SB-nin cəmidir. AS-ni Pifaqor teoreminə görə tapaq. Kök altında 3-ün kvadratı üzərinə gəl x-in kvadratı da bərabərdir. Kökdə 9 plus x kvadratı. Diqqət yetirək, bizə verib A-dan S-yə qədər məsafəni getdiyi sürət o saatda 10 kilometrdir. S-dən B-yə qədər getdi sürət, buna V1 deyək, S-dən B-yə qədər getdiyinə V2 deyək, o da 6 kilometr bölünsün, saat sürətlə hərəkət edibdir. Bilirik ki, zamanı tapanda məsafəni sürətə bölmək lazımdır. Və deyir, bütün yola cəmi 1 saat vaxt sərf olunub. O A-dan S-yə getdiyi zamanı T1 göstərək, S-dən B-yə getdiyi zamanda T2 göstərək. İkisi birlikdə 1 saatdir. T1 S bölünsün, S1 bölünsün, V1-dir. T2-də S2 bölünsün, V2-dir. Bax, bunların S-ləri nədir, V-ləri nədir? V-lərini göstərmişik, bəs S-ləri. A-dan S-yə qədər məsafə, baxın A-S, kökdə 9 üstə gəl x kvadratıdır. Yəni S1-imiz kökdə 9 üzərinə gəl x kvadratıdır. S2-miz 7 çıxılsın x-dir. S-dən B-yə qədər məsafəmiz. V1-miz yazdıq. Saatda 10 kilometrdir. V2-miz də 6-dır. Onda T1-in yerinə yazacaq. T1-imiz kök altında 9 üzərinə gəl x kvadratı bölünsün 10-dur. Buradan T2-miz S2 7 çıx x-dir. V-imiz də 6-dır. Yəni kökdə 9 üstə gəl x kvadratı böl 10, üzərinə gəldi 7 çıx, x bölünsün 6 bərabərdir 1. Bu tənliyi, irrasional tənliyi həll eləyəcək. Bunun üçün bu kəsri sağ tərəfə keçirirəm. Kök altında 9 üzərinə gəl x kvadratı böl 10 bərabər 1 çıxılsın, 6-da 7 çıx x. Ortaq maxrıcı gətirirəm. Yəni burada yer eləyək yazmağımıza. Demək, kök altında 9 üzərinə gəl x kvadratı bölünsün, 10 bərabərdir 6-da, bunun tamamlayıcısı 6-dır. Sürət olur, 6 çıxılsın, qarşıda çıxma əməli var, üzərinə gəl x, kökdə 9 üzərinə gəl x kvadratı böl 10, yəni x çıx 1 bölünsün 6. Gəlin, hər iki tərəfi birinci sadələşdirib 2-yə bölək ki, biraz kiçilsin. Ondan sonra çarpaz vurub kvadrata yüksəldərik. Demək, buradan yazaq. Birinci, 2-yə 5, 2-yə 3. Geriyə qaldı, 9 üzərinə gəl, x kvadratı sürətlə kök altında böl 5, bərabərdir, x çıxılsın 1 böl 3. İndi çarpaz vuraq. Kökdə 9 üzərinə gəl, x kvadratını vuracaq 3-ə, bərabər eləyəcəyik 5x minus 5-ə. Gəlin, hər iki tərəfi kvadrata yüksəldək. 9 vurulsun, 9 üstə gəl x kvadratı bərabərdir. Sağ tərəfi kvadrata yüksəlsək 25. Çıxılsın. İkisinin hasilinin 2 misli 50x üzərinə gəl 25x kvadratı. Mütərzəni açıb sadələşdirək. 81 üzərinə gəl 9x kvadratı bərabərdir. 25 çıxılsın 50x üzərinə gəl 25x kvadratı. Soldakıları sağ tərəfə keçirib x kvadratın qarşısını müsbət edək ki, sonra vuruqlarını ayıraq və yaxud da ki, lazım gəlsə diskriminantını taparıq. 16x kvadratı çıxılsın 50x bir də çıxılsın 81-dən 25-in çıxaq. 56 bərabərdir 0-a. Ya diskriminantını tapaq, ya da vuruqlarını ayıraq. Diskriminantı B
B kvadrat çıxılsın 4AS-də, bu bərabərdir 2500, çıxılsın 4 vur 16 vur, mənfi 56, bir dənə sıra gələk, buranı yer eləyək yeni yazmağımıza. Demək, bu bərabərdir 2500, üzərinə gəl 3584, bu da eləyir 6084, bu da 78-in kvadratıdır. İndi köklərini tapaq, x1 bərabərdir, mənfi b, üstə gəl, kökdə də bölünsün, 2 da köküdür, yəni 50, üzərinə gəl, 78 bölünsün, 2 vurun 6, bu da bərabərdir, sürət edir, 128 bölünsün, 32, bu da bərabərdir, 4, digər mənfi olacaq, götürməyəcəyik, x-imiz burada məsafə idi. Baxaq ki, burada nələri tapmışıq. Bayağı bir misal işlədik burada və yazdıqlarımızı da bəzi yazdıqlarımızı sildik buradan. Mən bu hissəni siləyəcəm. Lazım olsa videonu geriyə çevirib baxa bilərsiniz. Mən bu hissəsini təmizləyəcəm. X-i tapdıq biz 4. Baxaq nə tələb olunurdu bizdən. Balıqçı nə qədər yol qət eləyibdi. X 4 idi. Buranı 4 tapmışdıq. Demək, BS ilə AS-in cəmi onun getdiyi yoluydu. BS-in uzunluğu 7 çıxılsın 4 olmalıydı. Yəni 7 çıxılsın 4 3-dür. Üzərinə gəl. AS məsafəsində Pifaqora görə tapa bilərik. 4-ün kvadratı üzərinə gəl 3-ün kvadratı. 16 plus 9 25. Yəni 3 üzərinə gəl 5 bərabərdir 8 kilometr. Bu mövzuya aid hələlik bu qədər. Gələn mövzuda görüşərik. Hələlik sağ olun.